İbrahim'in müəllim gəlir. VIP'nin kontisyonu eli yandır. İndidən sənin olsun. Qulaq kəsən müəllim budur. Oğlum gəlib bura istirahat eləməyə. Deyir, ailəmcə çox xoşuma gəlməsən sən. Qulağımı kəsən ciyər. Hərəmiz bir tərəfə ayrılar. Birimiz müğənni tapsın. Birimiz meyxanası, birimiz musiqiçi. İndi bir göstər görək nə bazarsız. Patatı vallah, patatı vallah. Və Yapon mətbəxindən təam hazırlamışam. Bu nə çubuqlardır, bu nə üçündür? Yumurta yerləcərə, nə qərə çalmaq üçün. Hə, nə oldu əsin əyləncə? Təşkilati dəstək, 1001 gecə istirahət mərkəzi.